bacara bilməsəydin, o istə ümid sənin qəlbinə düşməzdi. Çünki hər kəsin qəlbinə düşən istək əslində ona sahib ola biləcəyi, onu həyata keçirə biləcəyi bir potensialda olması deməkdir. Sadəcə başda yoxla. Çünki yoxlamasan bilməyəcəksən. Yoxlamasan sən hər zaman ürəyində bir xal qalacaq ki, görəsən başlasaydım necə olardı? Hər dəfə biz özümüz üçün bəhanələr tapırıq və təxirə salırıq. Cümlələrimizin başlanğıcı birdən sözü olur, kaşki sözü olur. İstəyirəm ki, özümü yaxşı hiss edəm, ondan sonra başlayam. Amma əslində mən başlamalıyam ki, sonra özümü yaxşı hiss edəm. Çünki başlayanda sən artıq bir işi görmüş sayılırsan və özünü təqdir edirsən ki, hər şeyə rəğmən sən başladın. Çünki mükəmməl heç nə yoxdur. Özümüzü yaxşı şeylərə biz çox vaxt layiq görmürük. Heç kim bir-birinin üstün deyil, amma hər kəs fərqlidir. Hər kəs unikaldır. Bu fərqi ortaya qoymaq bizim özümüzdən asılıdır.